Bugün Ermənistanda siyasi məhbuslar ordusu mövcuddur. İnsanlar təqib olunurlar. Onların bir hissəsi məcburiyyət qarşısında qalaraq ölkəni tərk ediblər. Bəziləri həbsxanalarda işgəncələrə məruz qalır. Paşinyan, sən isə 6 ilə yaxındır Ermənistanı Stalin, Səddam Hüseyn rejimində saxlayırsan. Bu sözlər Robert Köçəryanın oğlu deputat Livon Köçəryana aiddir. O, parlamentdə dinləmələrdə iştirak edən başnazir Nikol Paşinyanı sərt tənqid edib, stat. İnsanlar sosial şəbəkələrdə yazışmağa, danışmağa ehtiyat edirlər. Budur sən hökumətinin idarə etdiyi ölkə. Başnazir cavabında deputatın atası Robert Köçəryanın hakimiyyət illərini xatırladıb. Niyə atanın və onun silahdaşı Serj Sarkisyanın dönəmində İrəvanda sakinlərin gecələr evlərində rahat yata bilmədiyindən danışmırsan? Maskalı quldur dəstələri sürücüləri avtomobillərdən indirib maşınlarını əllərindən alırdılar. Çirkli pullar, korrupsiya yolu ilə əldə edilən milyardlarla dollar Qarabağa dırnaqarası yardım adı altında toplanıb, xüsusi təyyarə reisləri ilə xaricə daşınırdı. Bunları niyə demirsən? Deyə başnazir kəskin çıxış edib. Nikol Paşinyan onun istifasını tələb edən Livon Köçəryana bildirib ki, növbədən kənar parlament seçkiləri bir daha sübut etdi ki, Ermənistanın gələcəyi üçün onun hakimiyyəti xalqa lazımdır. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Lalə Məmmədova, ASTV Xəbər.